Qardaş, məsuliyyətimizi sığortalayırıq. Pulumuzu ödürük, bir madaşa verəndə maşınımız sığortalanmır. Pulumuzu kəsəndə yarıma yarı kəsirlər. Bizə belə sığorta şirkəti lazımdır. Bunların hamısı qala sığorta şirkətinin abunəçiləridir. Biz bunlardan şikayətçiyik. Kanalımıza Tovuz rayon Dondarquşçu kənd sakini Vüqar Hüseynov müraciət edərək deyir ki, onun VAZ-2106 markalı avtomobili qəzaya uğrayıb. Avtomobilin sığortası olmasına baxmayaraq, qala sığortanın dəymiş ziyanı aradan qaldırmadığını və ödəyəndə isə ziyanın yarısını ödədiyini deyir. Şikayətçi qala sığorta şirkətinə etiraz olaraq avtomobilini həmin sığorta şirkətinin Tovuz filialının qarşısına gətirib. Vüqar Hüseynov ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin dilindən eşidək. Bugün biz Tovuz rayonunda qala sığortanın qarşısına yığışmışıq. Qardaş, canımız boğazımıza yığılıb, ölkə prezidentinə müraciət edirik. Bizə belə girdirmə sığorta şirkətləri lazımdır. Avtomobilimizin vəziyyətinə baxın. 2 aydır maşınsız qalmışıq. Qardaş, məsuliyyətimizi sığortalayırıq. Pulumuzu ödürük, bir madaşa verəndə maşınımız sığortalanmır. Pulumuzu kəsəndə yarıma yarı kəsirlər. Bizə belə sığorta şirkəti lazımdır. Bunların hamısı qala sığorta şirkətinin abunəçiləridir. Biz bunlardan şikayətçiyik. İstəmirik. Lazım deyil, bağlayın, ləğv edin belə sığorta şirkətlərini. Pulumuzu niyə kəsirlər? Bunlar niyə bunu düzəltdirmirlər? Pullar lazım deyil, təpələrinə dəysin. Maşınımızı düzəltsinlər, versinlər. Ha, qardaş, aqsaqqal. Maşınımı vuran sənsən. Pulunu ödəyirsən, maşını sığortalayırsan. Zəhmət çək, ya sən ödə, ya sığorta şirkəti. Belə olmaz, 2 aydır mən bax, mahara getdi. 2 aydır maşınsız qalıb, öydə körpə uşağı var. Mən də bu maşına mutlu olub, şu an məktəbə aparıram. Yine maşın qarşı köydə, əlim qarşı sığorta, qara sığorta özgürlüyüm eləyir. Hər hərəkət eləyir, deyir, mən buyam, eləyəcəm, eləyəcəm. Mən maşıma dəyən ziyanı düzgün ödədim. Ödəməsin, lazım deyil, qardaş, maşını apar düzəl. Belə insafsızlıq mı olar, hə? Maşını düzəltsin, versin, kişi. Maşına xəsarət yetirmişsən. Canın sağ olsun, olar, hadisədir, zərəl yoxdur. Ya sən cüzdünlə ödəməlisən, ya bunlardan məsuliyyətin buna sığortalanırsan, maşını buna sığortalanırsan. Al pulumuzu ver, qardaş. Ya apar maşını düzəltdir, artıq da cüzdünlə qoy. Lazım deyil, bir qəpik də lazım deyil. Maşınımız nətər lazım deyil. Aparın, bax, gətirin, bezi tökün, yandırın. Belə olmaz. Bu qala sığorta kimi girdirmə şirkət bizim cəmaata, bizim millətə lazım deyil. Xahiş edirəm, ölkə rəhbərliyi, buna münasibət bildirin. Bu cür qan əmiciləri, bu cür qan içənləri, cəmaatın canını qutarın bunların əlindən. Qardaş, kimin sözü var, hamınız? Düzgün qalmışın işləyən yersə, kəsin bağlasına bir sığortasını. Nəyə lazımdır bu? Sığorta görülür, hər ildə sığorta pul ödürsən, bir mataşaq ödür ki, deyək, keçin verəm. Keçirməyəsəm, onda ki, mənim sığortam düzgün olur. Gəlin gedək, qala sığortanın Tovuz filialı. Gəlin gedək, sözünüzü deyək. Bu görək, bu nədir başımız açırlar? Ay, qardaş. Bir dəqiqə özür istəyirəm. Zəhmət olmasa, xahiş eləm, bu vətəndaşları dinləyin. Bunlar sizə pul ödəyən insanlardır. Çox-çox xahiş edirəm. Gəlin, ay, qardaş, gəl. Bax, sən burada maşınımı sığortalıysan. Cəmatın pulunu, maşını düzəltdirin, belə olmaz axı. Gəlirik, qardaş, baş üstü, gəlirik. Xahiş edin, o maşın o da siz. O maşın o da siz, düzəltdirin, verin, sizin bir maddiniz da bizə lazımdır. Qala sığorta tipli şirkətlər, sığorta şirkətlər bizim xalqa lazımdır. Xahiş edirəm, belə şeyləri ölkə rəhbərliyi, bunlara münasibət bildirin. Ay yoldaşlar, ay el oğlanları, hamınızın iştirakınla, hamınızın şahitliyindən avtomobilimizi qala sığorta şirkətinin Tovuz filialının qabağına yerləşdirdik. İstəyir aparsınlar, yandırsınlar. Lazım deyək ki, belə dövlət, belə dövlətçilik. Bunlara nəzarət eləsin. Bu olmaz, belə şey olmaz. Bizə belə qala sığorta kimi girdirmə, sığorta şirkətləri bizə lazım deyil. Bizə incitmək, vətəndaşın bu qədər haqqını yemək, bu qədər vətəndaşa zulüm eləmək lazım deyil. Ölkə rəhbərliyi, xahiş edirəm, nəzər alın. Bu cür şirkətləri ləğv edin.